Ay pipiyi qan xoruz. Yox, şeir demirəm. Fransiya səslənirəm. Xoruz axı onların simvoludur. Əvvəla xatırladım ki, bir çox xalqları müstəmləkə şəraitində saxlayan fransızlara qarşı artıq etirazlar başlayıb və deyəsən, tezliklə onun pipiyini qanadacaqlar. Özü bilər, biz dedik, ki, eləmə, qoy insanlar azad olsunlar. Eşitmədi. Hə, yadımdan çıxmamış deyim, Ermənistanda LGBT akademiyası açılıb. Açığı, hər kəsin orientasiya seçmək hüququ özündə qalır, amma rəsmi olaraq bir dövlət akademiya açırsa, məsələn, məndə sual yaranır. Bu dırnaqarası təhsil ocağında kimlər dərs keçəcək? Əlbəttə ki, bu sahədə ixtisaslaşmış mütəxəssislər. Bəs onlar kimlərdir? Fransızlar. Çünki istənilən məsələdə bu iki dırnaqarası bacı bir-birinin yanında olub. Necə ki, bir neçə gün öncə Fransanın Xarici İşlər Naziri deyib ki, Ermənistana hava hücumundan müdafiə qurğuları verəcəyik. Verin, bir-birinizə nə istəyirsiniz, verin, nəmə lazım.